Salam Kanal 13 izləyiciləri, bugün Patamtat avtomobil bazarındayıq. Yeni ildən sonra avtomobillərin qiymətlərində dəyişiklik varmı, onları sizlər də biləcəksiniz. Qiymətlər belə götürəndə, valla elə hamıya səs-küy düşüb, bahadır, bahatçılıqdır, amma elə də bahatçılıq deyil, normaldır, alıcı sadəcə bu vəsazdır. Amma sonra alabildir, başını alabildir. Qardaş, sən deyəsən, yaman sözlüsən, siz mənə bağışlayın, nə dərdiniz var, deyin görək. Biz o ki, qiymətlər süni bahalaşır. Süni bahalaşmanı kimdir yaradanlar? Süni bahalaşmanı yəqin ki, başda oturanlar yaradır. Amma bu ticarət, biznesə İqtisadiyyat Nazirimiz nəzarət edəsin. İqtisadiyyat gündən mərfu. Azərbaycan 75% iqtisadiyyatı Qafqazın olmuşu, Azərbaycan təmin edir. Amma deyək ki, iqtisadiyyatdan bizə işinə gəlir. Maşın bağlaşır. Bu maşın Almaniyada 1000 eurodur. Bizim bundan 2000 manat. Gəlir 500 euro, 1000 manat. Gəlir bizə çıxır burada, olur 15 min. Niyə? Kömürükdə bunu niyə 15 minə formit edirlər? Ondan yazın, ondan danışın. Ham deyir alverçi. Alverçi 5 manat balasından sonra yaparan adamdır. Bu maşından bu maşın gəlsən qoqalsın 1000 manat. Bəs bunun geridə qalan niyə artım var? Bəs niyə alverçi günahlandırırlar üzrə istəyirəm? Qiymət artımı həmişə o, alverçilər qaldırır. Bəlkə biraz yaşınız sizin cavandır. Qulf verilişinə baxmışsınızsa, orada baxmışsınızsa, orada rüşvət qoruqla, korrupsiyayla mübarizə aparırlar. Axırda, yox, axırda o qaynəsinin həyətində təkərləri qaraldan moşku qovurlar. İndi də Haranın deyir, bir dənə yükü var, gəlib alverçinin başında partik alverçin alır. Valla elə yaxşı maşında alverçin, özü gətirən adam orası xarab. Bax, siz nə maşın satırsınız? Mənim maşınım məndə çoxdur, amma sanata satıram. Yəni, alqı-satqı ilə məşğul olan insansınız. Yəni, demək istəyirsiniz ki, maşının, avtomobillərin bahalaşmasında necə deyirlər, alverçilərin günahı yoxdur. Heç bir günahı yoxdur. Rasim bəy Avropadan avtomobil alqı-satqısı ilə Azərbaycana gətirib məşğul olur. Xoş gördük. Vəziyyət necədir bazarda? Vəziyyət də gördüyünüz kimi durğunluqdur. Durğunluqdur. 2006 1.5 dizeldir. Bəli. Çox ekonomik maşındır. 4.5 litr yanacaq işlədi. 113 gücüdür. Yəni, yaxşı maşındır. Mexanikadır, onu qeyd edək. Bu vəziyyət böyüm bazarda neftçinin vəziyyətidir. Yəni, qol yoxdur. Baxan çoxdur, amma qol yoxdur. Alıcı yoxdur. Allah sizi saxlasın. Valla səhərdən tərifləyirəm olan yoxdur, ne eləyim, qocaq qismatdır da. Həqiqət siz yoxsa ümumi bazarda? Ümumi bazarda vəziyyət çox gərgindir. Adam var həqiqətən 2 aydır. Mən saat 8-dən buradayam, hələ buradan bir maşını satan adam görməmişəm. Yəni zəifçilikdir, çox zəifçilikdir. Bir aqsaqqal da keçib buradan soruşmadı ki, bu maşın nədir belə gətirib satırsınız? Aqsaqqallar soruşur, aqsaqqalın bu biri gəlib, bayaqdan gəlir, baxır, eləyir, yəni maraqlanır. Baxıb maraqlanmaq lazımdır. Damatda pul yoxdur qardaş. İqtisadi böhrandır, vəziyyət pisdir. Yox, vaxtı ilə böyük maşınlar çox gətirmişik. Yeri gələndə Avropalılar bizə həsədlə də baxıblar. Amma indi elə bir vəziyyətdir ki, gömülü sümrağı çox qalxdığına görə məcburiyyib belə maşınlar gətirmişik. İnşallah qoyacaq, Allahdan ümit kəsilməz. Allah qoysa yaxşı olar. Mercedes E-Class'ın yanında maşın sahibi durub, Tural bəy, Kərbəlayı Tural. Biz yaxınlaşırıq, maşının qiymətini öyrənəcəyik, görək maşın neçə edir. Salam əleyküm. Salam. Necəsiz? Sağ olun. Bazar olsun. Sağ olun. Neçə edirsiniz bu Mercedes E-Class'ı? 19 min. İli nədir? 2000-ci il. Bəs bu yandakı nə? Bu da 19 mindir, bu da 2000-dir ili. İkisi də polnufuldur, 170 min zavaskoy probeqləri var ikisində. İdeal vəziyyətdədir. İl fərqləri necə oldu? İlləri ikisi də eynidir, 2000-ci ildir, bəli. Motor fərqləri var. 2.8 motor budur, 2.4 motor budur. Bahatçılıq bizə təsir göstərmir, alıcıya göstərir. Biz bunun belə bir çıxmasını alıverin edirik, alıb satırıq deyə. Yəni, baha alıb, baha satırıq. Ucuz olsa bizə də sərf eləyər, alana da. Yəni, ucuz alıb, ucuz da satarıq. Bahalaşmanın səbəbi bundan irəli gəlir ki, bunların elə bir gəlişi yoxdur da, buraxılmır. Təzə modellər gəlir deyə, bunlar üçün köhnələr biraz gəliş yoxdur deyə baha olur. Ön rastlamoşka falan baha olur deyə, ona görə biraz bunlar da baha çıxır. Bunlar elə bir daxildə olan maşınlar alıb satılanda üçün bunlar bağlaşır. Yaxşı, bəs nə sirdir ki, bax, bu Mercedeslərin qiyməti düşmür, 19 mində təzə ili, təzə maşın almaq olardır, deyil mi? Bəli, bəli. Nə səbəb, nə sirdir, bax, açıqlayardır bu sirdir? Yoxdur da, bu sir odur ki, yəni gəlmir bundan, söhbət oldu. Həm də ki, dözümlü maşındır, 4 fara belə pi çıxmasın, kişi maşınıdır, yəni daş döyən maşındır, lorı dildə desik də.
Yəni belə. Bax, hər kəs gözləyirdi ki, fevral ayı gəlsin. Fevral ayı da gəldi. Yenə də avtomobil bazarında bir durğunluq yaşanır. Durğunluq var elə də. Durğunluq var. Nə bilim, camal biraz fikirləşir də indi. Götür qoy eləyirlər. Yeni ildən çıxmış adamlar. Bax, nəyi götür qoy eləyirlər? Yəqin ki, hər fikirləşirlər ki, bəlkə uyğun avtomobil alıb idarə eləsin, düzdürmü? Bəli. Bax, siz necə fikirləşirsiniz? Yəni maşın sahibləri mən bildiyimə görə baha alıb, baha sata bilməzlər. Ucuz alıb baha sata bilərlər bir sözlə. Yox, elə deyir də, baha alır, o da qazancını qoyur. Bizim çörəyimizdə bundan. Məsəl üçün nə qədər bax bu avtomobilin üzərinə qiymət qoyursunuz ki, bu sizin bir qazancınız. 500 manat. 100%. Yəni elə olur da, nə qədər olacaq? Artıq nə qədər olacaq? 500 manat. Bəs nə qədər endirim eləyəcəksiniz real alıcıya bu avtomobilə görə? Real alıcıya 500 manat da endirim. Bu dəqiqə hamıda maşın almaq üçün hamıda pullar. İndi yəni belə dolanmayan adam yoxdur. Azad bəs nəyi gözləyirlər? Bu insanlar niyə öz istədikləri avtomobillərini ala bilmirlər? Bir gün mənim uzaq Mercedesim var, istəyirəm gəzətdən bir vetabit alam. Bizim gözümüz olsun da harcda. İstəyər ki, həmsə yaxşı olsun. O olur, ondan sonra yaxşı istəyir. O olana ondan da yaxşı istəyir. Bundan iyidir. İndi bu çıxardığınız avtomobili neçəyə edirsiniz? 20 manat. Nə üstünlükləri var? Hər şey. Vaxtavi, kolonka, yığdırmışıq, elə bir inamarka sürəcək. Alan insan heç bir xərc qoymayacaq da bunun üstünə. Heç bir Sovet maşını bu cürə, yəni ki, düzəliş eləmişsiniz də, hər şey gözəldir. Qəşək, əla. Əladsa, bəs niyə satılmır sizin bu Niva? Mən baha deyirəm, öz deyirsiniz. Baha deyirsiniz, öz deyirsiniz, 2018-indir. Gəlin belə bir şey deyək də, bax, izləyicilərimiz bizi izləyir. Niva həvəskarları bizə baxır, bilirəm. Gəlin elə bir endirimli qiymət deyin, sizin bu Niva da satılsın. 19 min manat satıram sizə. Mincə manat endirim olunacaq. Mincə manat, nədir ki, doğrudur. Yəni, son sözünüz budur, endirimə. 6000 kolektor. Yəni az sürülüb. Az, çox az. Satma qiyməti deyərəm ki, bu maşının öz rastlamışqı qiymətidir. Bax, ili nədir, mühərrik həcmi? 2002-ci ilindir. Mühərrik həcmi 3-2 motordur, benzindir. Yəni, səslənəsi normal səslənədir. Səliqəlidir, öz şəxsi maşınım oldu. 2014-dən də özümdədir. Yəni, mən bunu iş, ev, başqa yəni, sürdüyüm yeri olmuyor. Yəni. Satandan sonra ala biləcəksiniz mi? Yaxşı. Yəni, sözün açığı, inşallah səfərim var. Onunla əlaqədar olaraq satıb, yəni, gedirəm. Qismət olar, gələcəkdə alarıq, yəqin ki. İnşallah. Bizarda alıcı qüvvəsi çox zəif. Mən deyərdim ki, insanlarda yəqin ki, pul azlığıdır. Bax, belə bir şey deyib. Bugün zəifdir. Mercedes kimi maşına əgər tələbat yoxsa bəli, bəli. Bazarda, insanlar nə eləməlidir? Demək olar ki, millətdə pul yoxdur. Ki, pul yoxdur. Bəli. Yenə də pul yoxdur. Bəli, əlbəttə, hər kəsin dediyi sözdür, pul yoxdur. Sizin nə qədər təklif edirlər bu maşına real olaraq, nağda? Tam real bir qiymət verən olmuyor. Açıqı. O dərəcədə? Bəli, bəli. Heç gəlib, deyərim ki, 2-3 dəfə soruşublar, əyləncənə bir şey soruşan olmuyor. Neçənci bazardır burada? Mən ucaq 4 bazardır bu maşını bazara getirir. Maşallah, 4 bazar bəli. Olsun, artıq sizin maşının yəni tələbat yoxdur. Xeyr, tələbat yoxdur. 4 bazardır, artıq bazara gəlir, heç bir tələbat yoxdur. Deyərdim, elə gələn soruşur. İfşa, heç bir soruşub deyən olmur ki, bunu son neçəyə verəcəksiniz? 15.800 deyirəm, deyən olmur ki, mən bu maşına bir 10.000 verim, nəsə bir qiymət deyən yoxdur. Ümidimiz var mı? Ümid qalıb mı saxlar? Bugünkü günə qədər bir şey ümidim yoxdur. Bax, 4 bazardır, gəlib gedir maşın bazara. Bəli. Həm belə pulunuz çıxır qapıdan Əlbəttə. Girişdir. Bəli, bəli. Bax, nə fikirləşirsiniz indi, satılmazsa nə olacaq, sizin səfəriniz var dediniz. Bəli, satılsaydı yaxşı olardı. Satılmasa Kismət səfər təsirə salınacaq bir sözlə, mən belə başa düşdüm. İnşallah, ümid Allaha, ümidimizi Allahdan kəsməyə, yəqin ki, hamının yolu açıq olsun. Amin. Yəni, səfərimi təxirə salmaram, gedərəm yoluna. Bağ verir. Bax, keçən bazar gördünüz, bazarda nə qədər maşın var. Niyə? Ondan qabaqki bazarda maşın yox idi. Ona görə ki, hamı oturuq gözləyir ki, yanvardan sonra maşın qalxacaq. Ay, haray qoyma bazara. Deməli, bir yoldaşa sual verdim ki, maşını neçəyə verirsən? Mənə bir cavab verdi ki, təzə qiymətləri bilmirəm. Fevral ayı ilə bağlı izləyicilərimiz var ki, qiymətlərlə maraqlanır. Hökumət cəmaatı nə tər qızışdırdısa, tutulamadı, dolların hamısını apardı, qoydu Gürcüstana, dəmiri yığdılar, gətdilər, manat.
Burada indi birazdan deyəcəklər dollar qalxdı. Qalxacaq da ölkədə dollar qalxdı. Kömürlükdə insan əlindən camısı eləyir. Bir-biri nəzirdilər. Meqanlar gətirir. Hə, meqanların hamısı qalıb qələbənin yanındakı piyas servisi hamısı. Motorlar döyüb.